Rusiyanın Omsk şəhərində keçirilən beynəlxalq turnirdə Mingəçevir boks məktəbinin yetirməsi, Azərbaycan çempionatının mükafatçısı İbrahim İbrahimov fəxri kürsünün ən yüksək pilləsinə qalxıb. O həlledici görüşdə Qırğızistan idmançısı Kanatbek Abduvahabov üstələyib. Qırğız idmançısı ilə çox çətin döyüşüm keçdim. Buna baxmayaraq mən qalib gəldim. Komandamızda 3 qızıl medal oldu, 2 bürünç medal oldu. Və onun komanda hesabında da Azərbaycan Rusiyadan sonra 2-ci yerdə başa bildi turnirimizi. Gənclər arasında dünya birinciliyinin mükafatçısı Pərviz Bağırov da məşqçilərin etimadını doğruldu. Mingəçevir boks məktəbinin yetirməsi finalda Oms boksçusu Arman Kurmanalinov üzərində qələbə qazanıb. Biz bilirdik ki, burada gedin, hansı yarışa gedirik. Yəni, çox güclü yarış keçirilirdi. Yaxşı hazırlaşmışdıq. Həm fiziki durumumuz, həm psixi durumumuz yaxşı idi. Finalda da Rus idmançısı idi. Elə həm orada yaşayan boksör idi. Ondan da qalib gəldim, çempion oldum. Turnirdə 49 kilogram çəki dərəcəsində mübarizə aparan Avropa çempionu Salman Əlizadə də finalda Rusiyanı təmsil edən Yeprem Qriqoryanı məğlub edərək birinci yerə layiq görülüb. Yarışda iştirak edən digər boksçularımızdan Tural Əhmədov və İman Əhmədli isə üçüncü yerlə kifayətləniblər. Komandamızdan yalnız Elvin İsayev mükafatçılar sırasına düşə bilməyib. Qeyd edək ki, boksçularımız qarşıdakı yarışlara səylə hazırlaşırlar. Onları oktyabrın 6-sında baş tutacaq Azərbaycan Kuboku yarışı gözləyir. Elnar İbrahimova, Bəhruz Musayev, Ramin Ələskərov, Mingəçevir.